Bu mərd və qürurlu baxışların sahibəsi Nazangül xanımdır. O, şəhid Elmar Cəfərovun anasıdır. Oğlunun yoxluğunu hələ qəbul etməyən ana onun qəhrəmanlığı ilə qürur duyur. Çünki onun tək oğlu 2-ci Qarabağ müharibəsində qəhrəmancasına vuruşub və müharibənin Cəbrayıl rayonu istiqamətində gedən şiddətli döyüşlərində düşmən gülləsinə tuş gəlib. Elmar Cəfərov 1995-ci ildə Gədəbəy rayon Novoivanovka kəndində andan olub. 2013-2015-ci illərdə həqiqi hərbi xidmətdə olub. 2020-ci il sentyabr ayının 29-unda səfərbərliklə bağlı könüllü olaraq orduya yollanıb. Füzuli ətrafı döyüşlərdə qəhrəmanlıqla iştirak edib. Oktyabrın 15-də şəhadət zirvəsinə ucalıb. Şəhidimiz ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Hər yerdə gedirdi, idmanla məşğul olurdu. Hər yerə gedirdi, birinci yerə çıxırdı. Nə tərdiyim, belə elə bil mənim evladım deyil, başqa bir adamın evladıdır. Gərək qiymət verəsəm. Onun qarşısına çıxan oğlu yox idi. Allah and olsun. Tək saxlamamışam, onu mən anamla saxlamışam, qoca anamla. Bir yaşından ayrılmışıq. Onu biz elə saxlamışıq. Beş oğlum bir kimi böyütmüşük. Ana bala. Anam da ona qardaşının adını vermişdi. Əskərdən gələndən sonra dedim, sahib, get işini ver. İşini ver, dedim, oxu. Dedim, ay mama, dedi, da marağım qalmadı, oxumuram. Mən heyvandarlıqla məşğul olacağım. Elə də elədi. Bu insan 200 heyvanı gətdi, comiya doldurdu. Gəldi evdə əlini, ayağını yüdü. Yeməyin içinə tökdü su, gözünü suyunu. Dedim, ay sahib, qadan alım. Yeməyini ye. Dedi, ay, sənin xəbərin yoxdur. Cəmatın şuağı qırılır. Müharibə 2 gün idi başlamışdı. 29-u axşam bu sözü madə idi. Yeməyi yemədi. Ancaq bu yemək yeyəndə nə qədər tox adam olsa iştaha gəlirdi. Elə yemək yeyirdi. Kişi kimi otururdu stolun arxasında. O oturanda John böyründə heç kimə yer olmurdu, elə otururdu. Dolma bişirmişdim. 2 dənəsini yedi də yemədi. Durdu, çıxdı, getdi. Bir də baxdım, eşdən gülə-gülə sevincək gəldi. Mama bilirsən, məni çağırdılar. Dur, mənim sənətlərimi gəldi. Dedim, ay sahib, sən dəlisənmi? Qadan alın. İndi bir 2 gün, 3 gün yozalan, gedərsən, mən demirəm getmə, get. Və sənin heyvanın 200 heyvanı var idi. Dedim, onu kim otaracaq? Dedin, rahat olma, onun hamısı özü yer və yer olacaq. Çıxdı, getdi, sənətini də götdü, o gedən getdi. 13 gün getdi, Gəncədə qaldı. 3 gün də müharibədə Cəbrayilin alınmasında iştirak edib. Sevinirəm, torpağımız alınıbdır. Ancaq gərək şəhidlərimiz də ölməyəydi. Müharibə başlandı, 2-ci Qarabağ müharibəsi başlananda səfərbərliklə çağırıldı. Biz onu saxlaya bilmədik ki, sən tək oğulsan, birinin tək uşağısan, anasının təkə budur, olanı budur. Özü getdi, könüllü müharibəyə. 16-sı oktyabrda girib şəhid oldu. 16-17-si dəfn eləmişik. Heç olmasa torpaqlarımız alındı. Ona görə başımız yuxarıdır. Ürəyimiz bütündür. Torpaqlar da alındı. Şəhid oldusa da torpağımız alındı. Qabaqki müharibədə şəhid də verdik, torpağı da verdik. Ancaq indi torpaq alındı. Alındı. Ali Baş Komandanımız da hörmət edir şəhid ailələrinə, sağ olsun, bütün rəhbərlərə sağ olsun, hamısı gəlir, yoxlayır, gedirlər. Elmar indi tarix yazıb tarixdə iz buraxanlardandır. Vətən və bu vətənin mərd xalqı səni və sənin kimi silahdaşlarını heç zaman unutmayacaq. Arzularının içində rahat uyu şəhidim.